Keçir indi oyunumuza. Birinci təbii ki Nadirdən başlayırıq. Çünki adrenalini almaq istəyirdin. Buyur, deməli. Yavaş, eynəyi şüşəsizə qoyma ki. Deməli belə eşitmirsən. Əla super. Nə istəsən problem yoxdur. Deyə bilərəm də hər şeyi. Nadir. Nadir. Yox, eşitmirəm də xəbər yoxdur. Orada bir dənə qəşəng musiqi yedik. Qulaq as indi. İndi mənə bax. Birinci söz. Cibinə də işləyəndə eşitmir. Hə, eşitlənməz. Hay, hay. Nağara ürəyi. De. Nağara ürəyi. Yaxana. Aha. Yaxana. Hə. Yox. Adı Diyanda. Çömədi, yox. Yox, mən ona baxma, ona baxma. Mənə bax, mənə. Yox, burada oturum da. Nağara ürəyi. Nağara ürəyi. Dağlara. Aha. Dağlara. Hə. Dağlara gəl, dağlara. Dağlara. Nağara ürəyi. Nağara ürəyi. Yaxşı. İkincisi. Dağlarda uçurlar, uçar. Hə, düz deyirsən. Necə məsləhətdir. İkinci. Şəkil bibəri. Şəkil bibəri. Şəkil. Hə. Şəkil bibəri. Şəkil bibəri. Günəşi. Yox. Şəkil bibəri. Bəşir tütdəşir. Aha. Şəkil tütdəşir. Yüksəlir. Şəkil bibəri. Şəkil. Çək. Şəkil. Üçüncü. Toyuq ağacı. Nə? Nə? Toyuq ağacı. Balaca nədir ki o? Ucuz, küçük. Tövbələ də! Qoymur axı. Toyuq ağacı. Donuz aşı. Əla yemək deyə hər dədirsə. Toyuq ağacı. Araqçın. Toyuq ağacı. Toyuq ağacı. Toyuq ağacı. Toy aşı. Toyuq ağacı. Uduz dağı aşı. Toyuq. Tovuz quşu. Ağacı. Aşı. Tovuz. Ağacı. Aşıq. Tovuz aşığı. Heç olsa tükünəndə. Məli belə. Mən düzəldirəm, narahat olma. Ver, mən düzəldirəm. Şəkil var, şəkil bilsənə. Şəkil bibəri. O necə tapsın? Maraq. Nağara ürəyi də üstünə qalqın. Nağara ürəyi. Nağara ürəyi. Hə, yəni... Duz nəydi o? Duz belədir, belə. Yox, toyuq... Toyuq ağacı. Mikrofonu götür. Toyuq ağacı ye. Hə. Amma toyu tapdın, ha. Toyuq. Toy tapdın dərhal. Toy. Yaxınlaşmışsın şəkildə. Şəkildə yaxınlaşmışsın. Yox, toy olan kimi dərhal tapdı. Toy, toyuq. Toy. Toyuq. Toyuq. Dərhal onu tapdı oradan. Ona görə də problem olmamalı.